بسم الله الرحمن الرحيم. إن الذين كفروا سواء عليهم أأنذرتهم أم لم تنذرهم لا يؤمنون. قرآن بقرة سورة سنين أولارين ده إنسانları üç اسمه bölünür. Bir, müminler beş vəsfə malikdirlər. İkincisi kafirlər. Onlar içi həqiqəti qəbul eləməkdə təslim deyirlər. Onlar haqqı danırlar, haqqı örtürlər. Burur innellezine kafarun. Həqiqətən o kəslər ki kafir olublar. Səvaun aleyhim. Onlara bərabərdir. Ənzərtəhum. Onları ayıldasan. Əm ləm tunzərhum. Ya ayıtmayasən. La yu'minun. Onlar iman gətirməyəcəklər. İnsan bəzən bir halətə yetişər ki, o halətdə həqiqətə təslim olmaz, hazır olmaz həqiqəti qəbul eləsin. Bu halət nədən irəli gələr? Quran ikinci ayəsində davamında buyurur nədən irəli gələr. Buyurur ki, bunların qəlblərinə möhür vurulub. İnsan istəsə iman gətirsin, İmanın yolu dərk eləmək və dərk yollarını açıq saxlamaqdır. Xətəməllah ilə qulubihim. Allah buru bulan dərk yolları ki, üç danadır, qəlbidir, səmidir, yəni eşitməkdir, düşünməkdir, qəlb düşünmə mərkəzi, səm eşitmək mərkəzi, əbsar gözlər, görmək mərkəzi. İnsan bu üç dənə ilədən dərk edir. Vəxti bu dərk yolları bağlıdır. Onda da iman gətirə bilməz. Buru ki, insan bəzən bir halətə yetişər, dərk yolları bağlıdır. Xətəməllah ələ qulubihim. Allah olan qəlblərinə möhür vurub. Və ələ səmihim. Və onların qulaqlarına möhür vurub. Və ələ əbsarihim və onların gözlərinə qışavə, onların gözlərində qışavə, pərdə var, da görmürlər. Vəxti görmür, vəxti möhürlənib qulağı da eşitmir, vəxti qəlbi möhürlənib da düşünmür, daha qəlb bir mənası əqlidir, bir mənası da duyğu mərkəzidir. Vəxti nə düşünmə baxımından, dərk eləmə baxımından dərk eləyə bilir, və nə də o hadisələrdə ki, hissiyyat rol oynayır, onlarda reaksiya görsədir. Vurur bunların qəlbləri, istər əqli baxımından yol bağlanıb, istər vicdan baxımından yol bağlanıb, eşitmələrinə də möhürlənilibdir və gözlərində də pərdə vardır. Və ləhum əzabun əzim. Bunlara əzəm, böyük əzab vardır bunlar üçün. Amma bəhs burdadır ki, insan qəlbi niyə bücür olar? Əvvələn, niyə Allaha nisbət verir ayə? Buyurur, xətəməllah ələ qulubihim. Bunların möhrü vurulub qəlblərinə. Bir incə nüçdə budur ki, möhrü o vaxt vurarlar ki, daha yer yoxdur. Məktub vəxti yazılır, vəxti o qədər yazıldı ki, daha yer yoxdur ayrı bir izada, onda son möhrü vurarlar ki, daha yazılmasın, da yer yoxdur. Vəxti insanın qəlbi günahla doldu, vəxti insan varlığını günahla doldurdu, daha yer yoxdur, da yer yoxdur. Xasiyyəti bu aləm budur ki, xətəməllah ələ qulubihim. Onların qəlblərinə möhür vurular. Bir nüçdə budur. İkinci nüçdə budur ki, dünya, dünyayı səbəb nəticədir. Allahu Teal dünyada belənçi bir qanun yaradıbdır. O da budur ki, insan əgər günah elədi, bu günah getdikcə insanda adət olar. Adət davam verdikcə insanın xasiyyət olar. Terminizə deyərlər, mələk olar, insanda xasiyyət olar. Vəxti insanda xasiyyət oldu, bu insanda təsiri var. Təsiri nədir? Təsiri budur ki, daha baxışı dəyişilər. Dünənəcan namaza gözəl baxırdı, Allah yolunda sədəqə verməğa gözəl baxırdı, indi o günahların təsirində səbəb olubdu daha namaza
baxışı dəyişilib, sədaqiyyə baxışı dəyişilib, daha bu xasiyyət insanın günahının və əməllərinin xasiyyətidir ki, aləmdə qoyulubdur. Bu xasiyyət üçün Allah qoyulubdur, Allaha nisbət verir, xətəməllah ilə qulubihim. Allah-u Teala dünyada səvab işlərə də xasiyyət qoyub, günah işlərə də xasiyyət qoyub. İnsan günah dalınca gitsə, günah insanda olsa, mələkə insanda olsa xasiyyət, təsiri budur ki, insanın qüvvə dərkiləri, o dərk qüvvələri ki, onlarla düşünür, onlarla görür, onlarla eşidir, onlarla daha o eşitmə qabiliyyəti itiriləcək. Qulağı var, amma həqiqəti eşitmir, onu batil eşidir, həqiqəti görənmir, onu ləcacəti ilə məna eləyir, onu çiynəsi ilə məna eləyir. Daha qəlbində alt-üst olubdur həqq-ı batil, qəlbində alt-üst olubdur pis yaxçı. Vurur, vəxti insan bu halətə çatdı, bu halətdə daha ələ əbsarihim qişavə. Bunların qulaqlarında, bunların gözlərində pərdə var, qulaqlarında möhrü vardır. Bu da ikinci qrupdur Bəqərə surəsində ki, Allah-u Teal kafirləri sayır və buyurur ki, kafirlər möhür vurulubdur qəlblərinə. Əlbəttə, o kafirləri ki, bu ayədə söhbət gedir, onlardır ki, inzar deyiləsən, yəni aid sonda, aid masonda daha bunlar təsirləri yoxdur. Bir sıra kafirlər var, hələ vicdan ölməyib belələrində, hələ həqiqətə təslim olmaq 100% ölməyibdir. Bu ayə onlardan söhbət eləmir. Bu ayə o kafirlərdən söhbət edir ki, səvaun ənzərtəhum əmləm tunzirhum. Bunlara fərq eləməz. Siz belələrinə deyəsiz, deməyəsiz təsirləri yoxdur. Maraqlıdır ki, Quranda günah bəzən çirç adı ilə terminlənibdir. Mütəffifin surəsində 14-cü ayədə Allah-u Teala buyurur ki, Kəlla, bəl rənə ələ qulubihim makanu yəksibun. Bunların qəlblərində əməlləri çirç olubdur. Vəxti sən bir günah iş görürsən, qəlbində çirçlənir. Vəxti bu davam verirsən, İmam Baqir ə.səlam buyurur, hər günah iki insan edir, qəlbində bir dana qərə ləkkə var. Vəxti davam verə bu günahı, davam verəndə qəlbin hamısı qərə ləkkə olar. Vəxti qəlbin hamısı qərə ləkkə oldu, daha bu qəlbi görməz, bu qəlbi hissiyyatı yoxdur, duyğusu yoxdur. Bu qəlb insaniyyəti narahand eləyən bir şeylərdən narahand olmaz. Və onlar ki, fitrət insan dərk edir, daha bu qəlbi dərk eləməz. Pəs Quranın baxışı budur ki, günahla dərkin əlaqəsi var. İnsan nə qədər günah çox eləsə, o qədər dərk qüvvəsi zəifləyər. Nə qədər günah az eləsə, Quran buyurur ki, əgər siz təqval olsun, sizə forqan verirəm. Və bu forqan səbəb olar siz həqq-ı batili ayıra biləsiniz. Əssəlamu aleykum və rəhmətullah və bərəkatuhu.